Bugün Azərbaycanın milli qəhrəmanı Albert Aqarunovun doğum günüdür. Bakıda anadan olan Aqarunov Qarabağ müharibəsi başlayandan sonra könüllü olaraq cəbhəyə yollanıb, tank komandiri təyin edilib və Şuşada döyüşlərə başlayıb. Düşmənə ağır zərbələr vurub, onlarla yaraqlını və xeyli hərbi texnikanı məhv edib. 1992-ci il mayın 8-də Şuşa şəhəri uğrunda gedən döyüşlərdə düşmənin 2 tankını və digər texnikalarını məhv edib, lakin qeyri-bərabər döyüşdə qəhrəmanlıqla həlak olub. Mən bu torpaqda yaşayıram. Doğulmuşam burada, yaşayıram da burada. Yəhudi əsilli vətən oğlu. Başqa millətə məxsus olsa da, doğulduğu torpaq uğrunda canından keçəcək qədər Azərbaycanlı olan milli qəhrəman Albert Aqarunov. Birinci Qarabağ müharibəsi zamanı könüllü olaraq cəbhəyə gedən Aqarunov tank briqadasının tərkibində Ağdam, Cəbrayıl, Füzuli, Laçın bölgələrində vuruşub. Şuşa uğrunda gedən döyüşlərdə şəhərin müdafiəsində qalan son əsgərlərdən olub. O, erməni qüvvələrinə aid iki tank bir-birinə yaxınlaşanda bir mərmiyindən hər iki tankı hədəf aldığından döyüş yoldaşları bu metodu Yəhudi Buterbrod adlandırıblar. Nişan aldığı hədəfi isə hər zaman məhv edib. Альберт пошел воевать в 91-м году в Шуша. Albert 91-ci ildə Şuşa Ağdərə yolunda müharibəyə qatıldı. Döyüş qardaşları onu çox tərifləyirdilər. Ailəmizə bu cür insan tərbiyə etdiyi üçün təşəkkür ediblər. Hamı ondan razı idi. Bütün Azərbaycan onu tanıyır və buna görə biz Azərbaycan xalqına çox minnətdarıq. Sağ olsunlar ki, Albert xatirələrdə hələ də yaşayır. Yahudi də olsa bizim vətənimiz buradır. Martın 6-sı. Buradan çıxdıq. Qubadlı, Laçın gəldik şeyə, bu Şuşaya ayın 8-i çatdıq. Hələ Albert çox sakit oğlan idi. Mən tanıyırdım əvvəldən də hələ, mülkiyyətdə şeydən, qrajdansan tanıyırdım onu. Çox sakit, danışmağı sevməyəndi. Yəni ki, zarafatları var idi ancaq mənə. Hələ buna söz deyir də deyir ki, inşallah ha vaxt döyüş bölgəsinə gedərək mən öz sözümü orada deyəcəm. Qəhrəmanlığı ilə deyir sözünü. Son günə qədər də Şuşa uğrunda mübarizə aparır. Doğma torpağın işğal olunduğu gün isə şəhidli zirvəsinə ucalır. Bugün 55-ci doğum ili olan milli qəhrəman sonuncu yaş gününü cəbhədə, uğrunda canından keçdiyi torpaqda qeyd edib. Dedi ki, sabah mənim ad günümdür. Dedim, amma mən bilirdim, niyə gizlətmisən biz belə-belə? Ədi, nə bilmək, belə vaxtdan ad günü keçirmək. 25-i ardısa 1-2 radələrində bizi dəyişdilər. Dəyişdilər ki, tam sakitçilik oldu, heç bir şey yox idi, qorxu. Gəldik arxaya. Gəldik, gördük ki, Mahmud əməlli başlayıb stol açıb. Orada belə təntənli surətdə Albertin ad gününü keçirdik. Dedim ona ki, Albert, bu tarixə düşəcək. Bu ad günü, nə qədər ad günü eləmişsən, ha? Bu tarixə, doğrudan da tarixə düşdü. 23 yaşını qeyd elədik. Bugün nəinki doğum günü, Albertin qəhrəmanlığı, cəsurluğu, vətən sevgisi də tarixə düşüb. Doğulduğu torpaq uğrunda göstərdiyi rəşadət ondan sonrakı nəsillərə örnəkdir. Biz ikinci Qarabağda doğuldu. Bir nəfər yaxınlaşdı, dedi ki, mən də Albert kim olacaq? Dedim ki, Albert 9 tank vurub, sən necəsən? Deyir, 7 vurmuşam, amma müharibə bitməyib. Bəlkə mən 15-dən vuracağım. Yəni ki, belə bir bizə vətənpərvərlik var idi. Bugün bütün şəhidlərimiz kimi Albert Aqarunovun da ruhu şaddır. Çünki uğrunda canından keçdiyi vətən torpaqları azaddır. Hətta vurduğu düşmən tankı doğulduğu şəhərdə nümayiş olunur. Qəhrəmanlığı adı isə hər zaman uca tutulur. Tutulmağa da davam edəcək. Canından keçən bütün vətən oğulları kimi.